Salam, real intervyudasız. Dünya yenə də yeni mutasiyaya uğramış koronavirus növündən danışır və biz isə Azərbaycanda mərhələli şəkildə təhsilə davam etmək istəyirik. Bütün bunlarla bağlı suallara cavabı həkim infeksionist Fərrux Sədirovdan alacaq. Fərrux doktor, xoş gəlmişsiniz. Bugünkü gün xəstəxanalarda vəziyyət necədir? Belə deyək, son bir ayda xəstəxanalarda xəstə sayısı azalan tendensiya ilə davam edir. Demək olar ki, bir çox xəstəxanalarda xəstələr sadəcə bir şöbələrdə yerləşdirilib. Yəni, ciddi anlamda azalma görülür. Aha, deməli, vaksinasiyanı başladıq. Dünəndən etibarən artıq 65 yaş üzərində insanlara vaksinasiya olunacaq. Vaksinasiyayla bağlı ümumiyyətlə hər hansı bir narahatçılığı olan varmı? Bununla bağlı müraciət edənlər var? Müraciət edənlər çox az saydadır. Belə deyək ki, peyvənd olunan insanların sayısıyla yan təsirlər arasındakı nisbətə baxsaq ki, bu, elə həqiqətən də peyvəndin istifadə qaydalarında yazılan o əlavə təsirlərlə üst-üstə düşür. Demək olar ki, peyvəndin özü ilə əlaqədar normal təsirləri vətəndaşlarımız bəzən əlavə təsir və ya yan təsir olaraq qəbul edirlər. Məsələ, peyvənd sonrası 24-48 saat ərzində yüngül dərəcəli qızdırma, halsızlıq ola bilər, yerli iltihabi reaksiya ola bilər peyvəndə olan yerdə. Bunlar peyvəndə aid normal əlamətlərdir və əslində bu əlamətlərin olması peyvəndə qarşı vücudun yaxşı bir cavab verdiyini və qoruyuculuğun yüksək səviyyədə əmələ gələcəyinin göstəriciləridir. Bu baxımdan xəstələr bunları əlavə təsir olaraq, yan təsir olaraq daha doğrusu vətəndaşlarımız qəbul edə bilər, amma bunlar yan təsir deyil. Mənim şəxsi müşahidələrimdə bugünə qədər bizim xəstəxanada da yapılan peyvəndlərdə bir ciddi yan təsir görülməyib. Aydındır. Bir də Fərrux doktor, bugünkü gün, misal üçün, bütün dünya yeni növ, mutasiya növündən danışırlar. Misal üçün, Fransada oxuduğumuz xəbərlərə baxanda görürük ki, orada Braziliya növü var, Afrika növü var və Britaniya növü var. Türkiyədə də artıq bir neçə gün əvvəl eşitdi ki, Türkiyənin 17 şəhərində yeni koronavirus növü aşkar edilibdir. Mən istəyərdim biraz bu haqda danışaq və bunun bizə verəcəyi fəsadlardan danışaq. Yəni, bunun bizim bildiyimiz COVID-19-dan fərqi nədir? Bəli, bugün yeni mutasiyadan bəhs edilir. İlk dəfə İngiltərədə qeydə alınan bu mutasiya B117 olaraq isimləndirildi. Öncəliklə ismi Variant Under of Investigation getdi, indi Variant of Concern gedilir. Amma bugün bu virusun bir mutasiyası qeydə alınıb. Bizim bəhs etdiyimiz olay sadəcə genetik bir mutasiyadır. Amma bunun Azərbaycanda yoxdur hələ ki? Hələ ki təsbit edilməyib. Yəni biz genetik bir mutasiyadan bəhs edirik ki, bu mutasiyalar günlər ərzində də baş verir. Milyonlarla mutasiyası var. Sadəcə İri çaplı mutasiyalardan biz bəhs eləyə bilirik. Çünki xırda çaplı mutasiyaları təsbit eləmək mümkün deyil. Bu genetik mutasiya çərçivəsindədir hələ ki. Klinik təzahürləri barəsində bir fikir söyləmək çox tezdir. Çünki biz COVID-in gedişatı haqqında qismən də olsa təsəvvürləri pandemiyanın 6-cı ayından sonra klinik təzahürləri tam olaraq aydınlaşmaya başladı. Hələ buna rağmen bugün də belə deyək, daha köhnə variantın hələ yeni-yeni bəzi klinik təzahürlərə əlavə olunur, belə deyək, xəstəlik əlamətləri sırasına. O yüzden bugün İngiltərədə, Braziliyada və digər ölkələrdə qeyd olunan mutant virusların klinik şəkli necə olacaq, bunu söyləmək çox tezdir. İlk mülahizələr bu yöndədir ki, bu virus, belə deyək, mutasiya uğramış yeni koronavirusunu daha sürətlə yayılma potensialı qazanmışdır. Amma xəstəliyin gedişatı, klinik ağırlıq dərəcəsi ilə bir fikir hələ ki ortaya sürülməyibdir. Yəni, nə dərəcədə narahat olmalıyıq? Biz ehtiyat tədbirlərimizi hər zaman olduğu kimi qorumalıyıq. Bu virusun mutasiyasından bağımsızdır. İstər virus 100 min kərə mutasiya eləsin, istər heç mutasiya eləməsin, bizim qorunma yollarımız dəyişməz. Çünki virusun bizdə xəstəlik oluşturmasının bir şəkildə bizim vücudumuza daxil olması lazımdır. Bu istər mutasiya olmuş virus olsun, istər köhnə virus olsun. Qorunma yolları dəyişməzdir.
her dəfəsində bundan bəhs edirik. Həm fizyolojik, həm mexanik bariyerlərdən istifadə eləməliyik. Yenə də deyirəm, yeni növ koronavirusun mutasiya uğramış variantının klinik təzahürləri haqqında kimlərdə necə seyr eləyəcək, hansı yaş qruplarını əhatə eləyəcək, yaşlılarda mı, gənclərdə mi, uşaqlarda mı, hansı orqan tutulumu daha üst səviyyədə olacaq, bu haqda danışmaq çox tezdir. İləri araşdırmalar və tədqiqatlara ehtiyac var ki, bu tədqiqatlarda aparılır. Bəs koronavirusa yoluxanlar, yəni COVID-19-a yoluxanlar və sağalanlar, müəyyən antiteli yarananlar və ya peyvəndlənənlər. Bunlar üçün nə dərəcədədir bu yeni növ mutasiya? Təbii ki, burada risk çox daha az olur. Çünki yeni mutasiya olunmuş virus növü desək də, bunun ana strukturu köhnə virus və hətta koronavirusların ana strukturuna, daha öncəki, 50 il öncəki koronavirusların strukturuna ana strukturu bənzəyir. O yüzden bizim çarpaz immunitet dediğimiz bir fenomen var. Yani her hansı bir koronavirüs növüyle temas etmiş, hastalık geçirmiş insanlarda nispeten hastalığa yoluxma ihtimali ve yoluxsa belə ağır geçirme ihtimali daha azdır. O yüzden hastalığı geçirenler, peyvend olunanlarda əmələ gələn immunitet sayesinde yeni ştamm ilə temas olsa dahil, yoluxma olsa dahil bunun yüngül keçəcəyini düşünməkdə fayda var. Misal üçün tibb işçiləri belə bir açıqlamalar verirlər ki, müəyyən ölkələrdə, yəni təkcə Azərbaycandan söhbət getmir, deyirlər ki, əgər virusun yoluxdurulucuğu daha çoxdursa, o zaman ölümü daha azdırsa, bundan qorxmaq lazım deyil. Yəni bu fikrə nə qədər ciddi yanaşmaq olar? Belə deyək, bizi təbii ki, narahat edən büyük faktorlardan biri mortalitedir, yəni ölümə təsiridir. Evet. Ama yoluxmanın özü, yani sürətli yoluxmanın özü özlüyündə bir ölkə üçün və dünya üçün ciddi problemler yaradır. Çünki desək ki, bugünə qədər də koronavirüsdən ölüm faizi, məsələn bizim ölkə üçün 2% keçməyibdir. Bu necə göstəricidir? Bu göstərici əslində ciddi bir göstəricidir. Ama %50% ölüm ehtimalı olan xəstəliklərimiz də var. Baxmayaraq ki, 98% xəstələrimiz koronavirüsdən sağalır, amma bugün bütün dünyanı cəncinə alıb bu pandemiya, çünki əmək qabiliyyətinin müvəqqət etməsinə səbəb olur. Yəni bugün koronavirus xəstəsi istər-istəməz heç bir şərt olmasa dahil izolyasiya olunmalıdır, əmək fəaliyyətini dayandırılmalıdır və yaxın müşahidə alınmalıdır. Bunların hamısı dünyanın sosial-iqtisadi düzənini poza bilir. O yüzden ölüm faizinden ziyade burada yoluxma sayısı da çok önemlidir. Tabii ki virüsün daha süratle yoluxdurması bir problem. Elbette. Ama öldürücülüğün de eyni kalması daha ciddi bir problem olabilir. Ama cüman edilir ki, yani ilk mülazeler de o yöndədir ki, virüsün sadece yoluxdurculuğu üzerine bir mutasiyası, bu mutasiyası ona daha süratli yoluxdurma kabiliyeti verecektir. Ama ölümde azalma gözlənilir. Eğer böyle olarsa, dediğim gibi hani nispeten virüsle savaşmak da bu bakımdan bizim için asanlaşabilir. Fərux doktor, artık bir ile yakındır da bu bütün dünyada COVID-19 pandemiyası, yani tüğyan edir. Azerbaycan'da da tabii ki çok ciddi tedbirler görüldü. Ama bütün bunlara bakmayarak virustu, pandemiyadır adı üstünde ve bizim de tabii ki etkilerimiz oldu, bizim de məktəblər bağlandı, karantin qaydaları oldu, sərtləşdirildi, yumuşaldırdı. Hələ də yəni pandemiya dövrü davam edir. Yəni mart ayının 29-una qədər ölkədə karantin qaydaları tətbiq olunur. Mənə bir maraqlı olan nüans var ki, bax indi deyirlər ki, Türkiyənin 17 şəhərində, hələ 2-3 gün bundan əvvəl oxuduğu məlumatı deyirəm, bugün üçün hələ məlumatsızam, 17 şəhərində bu mutasiya növünü aşkar olunub. Bunu özdə Türkiyənin Səhiyyə Naziri, yəni Fəhrəddin Qoca öz səhifəsində yazmışdı, rəsmi səhifələrində. Bizim də Türkiyə ilə bilirsiniz ki, hava uçuşlarımız yəni davam edir. Yəni bərpadadır, uçuşlar var. Düzdür, insanlar müəyyən bir analizlər verirlər, peyvəndlənənlər pasport göstərirlər, test verənlər negativ, pozitiv cavablarına görə uçuşları həyata keçirirlər. Amma ki, biz bilirik ki, koronavirusun bu tərəfləri də var ki, biz bugün analiz verdiyimizdə test cavabını negativ ala bilərik. Amma 2 gün, 3 gün sonra biz bir pozitiv nəticə əldə edə bilərik, koronavirusa yoluxduğumuzu aşkar edə bilərik. Yəni uçuşlarda da istər-istəməz maskanı aşağı çəkib bir qurtum su içənlər var, çay içənlər var. Yəni nə qədər də biz desək ki, insanlar maskanı çıxartmırlar, təbii ki bu
absurd bir şeydir de. Yani su, bir qurtum su içənlər var, bəlkə birinin halı. Yani maskanı çıxartması, bu mutasiya növünü yayması, ölkəyə gətirilməsi. Yani bunlardan biz necə qorunmalıyıq? Təbii ki bunu bəzi məsələlər qaçılmazdır, mən anlayıram. Amma yenə də biz insanları bir məsuliyyətə çağırmalıyıq. Bəli, biz yenə deyirəm, pandemiya ilə mübarizə bir nəfərdən, pandemiyanın özü bir nəfərdən başladı. Və mübarizə də hər bir nəfərin məsuliyyətidir. Yani, hər kəs öz məsuliyyətini dərk eləməlidir. Deyək ki, bugün İngiltərəyə, Türkiyə, Afrika, hər hansı bir ölkəyə, deyək ki, orada mutasiya görülmüş virus olan bir ölkəyə səyahət edən şəxs orada tam şəkildə özünü qorumalı. Təbii ki, testlər olunur uçuşlardan 48 saat ərzində. Hani, test nəticəsi tələb olunur. Hətta test nəticəsi mənfi daxil olsa da məsləhət budur ki, uçuşdan qayıtdıqdan sonra mütləq şəkildə özünü izolasiya, inkubasiya müddətində bəli, fərdi şəkildə evdə izolasiya eləmək və bu bizdən birazcık məsuliyyət tələb eləyir. Şikayətlərimiz olmaya bilər, test nəticəmiz mənfi ola bilər, amma bu ehtimala qarşı izolasiya eləməkdə fayda var. Bilirsiniz maraqlı olan tərəfi nədir? Misal üçün, Avropa ölkələrinin saytlarına nəzər salanda biz görürük ki, düzdür, Avropa ölkələrində bəzi ölkələrdə məktəblər fəaliyyət göstərir. Onlar sadəcə 2 ay durdurmuşdu, daha sonra davam etdilər maskayla, məsafə ilə, ibtidailər sıralı, yəni də öz qrafiklərinə uyğun. Misal üçün, Almaniyada, Avropanın digər bir ölkəsi, Almaniyayla saytlara baxanda görürük ki, orada yazılır ki, hətta misal üçün belə izah edim də bizim dildə Yasamal rayonundan Xətai rayonuna belə icazə yoxdur gediş-gəlişə. Yəni Almaniyanın bəzi şəhərlərində bu baş verir yəni. Əgər bütün dünyada bu cür qayda qanunlar varsa və biz də məktəbləri mərhələli şəkildə açmaq istəyiriksə, deməli belə çıxır ki, yenə də bizdə məktəblər bağlana bilər? Belə deyək. Hər an yəni bu ola bilər də. Hər bir ölkə belə qərarları almamışdan öncə ölkənin həm demografik, həm siyasi iqtisadi, həm də ideoloji xüsusiyyətlərini nəzərə alıb bu qərarları verirlər. Bugün biz daha öncə də məktəbləri açdıq və tendensiyanı görüb ona görə qərar verdik. İndi də eyni yolla davam eləməliyik ki, bugünə qədər bizim apardığımız tədbirlər həqiqətən də effektiv tədbirlər olub ki, məhz biz Azərbaycan olaraq koronavirüslə mübarizədə çox öncü ölkələr arasına girə bilmişik. Yəni, biz bir yoxlama strategiyası aparacaq burada və əgər bu, deyək ki, nəticələr qənaət bəxşi olmasa, daha faciəvi nəticələrin qarşısını almaq üçün təbii ki, məktəblərin bağlanması qərarı devlet səviyyəsində təkrardan verilə bilər. Amma ümid edirəm ki, öyle olmayacaqdır. Çünki mən cəmiyyətdə ciddi bir mənada artıq fərqindəlik hiss edirəm insanların. Dünən akşam yani yeyib içmək idi yenə də restoranlarda, kafelərdə. Bəli, amma yenə də əl gigiyenası və sosial məsafiyə əvvəlki ilə müqayisədə ciddi dərəcədə riayət olma başlanıbdır. Bunu mən öz ətrafımdakı... Bəli, bəli, tədbirlər davam edir. Bəli, həm tədbirlər, devlətin tədbirləri... Amma vətəndaş məsuliyyətidir. İşte, o məsuliyyət də yavaş-yavaş hiss edirəm ki, artmağa başlayır. Dünən bəzi video görüntülər gördüm. Yenə də insanlar kafedə, restorandadır. Tamam, açıldı, gedə bilərsiniz, yiyə bilərsiniz, içə bilərsiniz. Amma ki, nə bilim, çox yaxın bir məsafədə filan video çəkimləri filan. Bu ifadəni daha öncə də səsləndirmişdim. Yəni, əsas problem yumşalma deyil. Hani, restoranların açılması, kafenin açılması, məktəblərin açılması deyil. Əsas problem zehinlərdəki, beyinlərdəki yumşalmadır. Yəni, o ehtiyatı əldən verməmək lazımdır. Hər an uyanıq olmaq lazımdır. Bitməyib, davam eləyir virus. Bitdiyində təbii ki, bütün bu tədbirlər aradan qaldırılacaq. Kimsə bunu zorla tətbiq etməz. Amma bitmədiyini bildiyimiz üçün, devlətimiz də bildiyi üçün bu tədbirləri davam etdirmək məcburdur və biz də bir vətəndaş olaraq üzərimizə düşəni eləmək məcburiyyətindəyik. Doktor, biraz əvvəl belə bir fikir səsləndirdiniz ki, kim peyvənd olunursa, təbii ki, bu yeni növ, mutasiya uğramış yeni növü də, yəni daha yüngül formada keçirəcək, yəni daha təhlükəsiz sayılır. Misal üçün, 65 yaş üzəri peyvəndlənən insanlar, onlarda ümumiyyətlə hansı göstəricilərə görə vurulur? Yəni, yoluxub sağalıblarsa, antitel varsa da mı vurulur? Misal üçün, bəlkə birinin, misal üçün, şəkər problemi var, birinin elə alergik problemi var. Yəni, bu, yoxsa ki, elə bir mənalı şəkildə bütün 65 yaşdan yuxarı herkəsə vurulur? Peyvəndə əks göstəriş durumlar var. Peyvəndlərin növlərindən asılı olaraq, onun tərkibindəki maddələrdən asılı olaraq, amma və xəstənin belə deyək, durumu ilə bağlı olaraq
Bugün kroniki xəstəliklər, şəkər, hipertansiyon, belə deyək ki, böyrək çatışmamazlığı kimi xəstəliklər ölkəmizdə gətirilən peyvəndlərin tətbiqi üçün əks göstəriş deyil. Bu peyvəndin istifadə qaydasında da yazılıb. Əks göstərişdir, daha öncə bu tərkibli bir peyvəndə qarşı ciddi anafilaktik reaksiya, ciddi allergik reaksiyası olanlardır. O ki, qaldı xəstəliyi keçirib antiteli var, vurdurmalı mı, vurdurmamalı mı? Aha, baxın, bu antitellərin nə qədər müddət qoruduğunu bilmirik. Bildiyimiz bəzi məlumatlara əsasən maksimum 3 ay, 6 ay ərzində hani, antitellərin qoruyuculuğu var. Ondan sonra titrələr, hani o səviyyələr düşməyə başlayır və təkrar yoluxmağa açıq bir halə gəlir şəxslər. Burada başqa bir məqamda qeyd eləmək istəyirəm. Baxın, bugün xəstəliyi keçirib də testlərdə antitelləri çıxan xəstələr, işte fərqli rəqəmlər ola bilir bu, hani, referans dəyərlərin 10 qat üstü, 20 qat üstü, 30 qat üstü. Bu səviyyələr xəstəlikdən daha iyi qoruyacaq anlamına gəlmir. Burada neytralizan antikorlar dediğimiz, yəni bizim baxdığımız qanda ümumi antitellərin miqdarıdır. Sırf virusu zərərsizləşdirə biləcək antikorların miqdarına isə biz baxa bilmirik. Bunu dünyada da baxa bilmirlər. Antinukleokapsid və antispike proteininə qarşı, yəni bu virusa spesifik bölgələrə qarşı əmələ gələn antikorları görə bilmirik antitelləri. O yüzden bugün qanımda verdim test, məndə 100 gəldi, mən peyvənd vurdurmasam da olar. Buna heç bir şəkildə güvənməmək lazımdır. Çünki bu yüzün bəlkə bizə lazım olan virusu bloka eləyən antitel miqdarı heç bir deyil. Aha. Bu baxımdan evində özəlliklə xüsusi risk qrupunda olan insanlar varsa, xəstəliyi keçirib sağalanlar, bəlli miqdar antiteli olanların da peyvənd olunması məsləhətdir. Bunu bir həkim olaraq tövsiyə edirəm. Yəni antitel varsa da peyvənd olunmaq lazımdır. Bəli, kimlər ki, özellikle 3 ay keçmişlər, xəstəliyin üzərindən 3 ay keçmişlər və evində immun defisiti olan insanlar varsa və ya xüsusi risk qrupundaysa, tibb işçisidirsə, kalabalık yerlərdə işləmək zorundadırsa, bir çox insanla təmas edirsə, məsələn, dükanda satıcıdırsə, məktəbdə müəllimdirsə, antitellərin olmağına baxmayaraq, kütlə ilə təmas edən şəxslər də risk qrupunda olduğuna görə bunların da vaksinasiyası prioritet olmalıdır. Bəs uşaqlar? Uşaqlarda peyvəndləmə proqramı Dünya Səhiyyə Təşkilatında hani, bu barədə tövsiyələri var. İlk sıralarda deyil, çünki uşaqlar risk qrupunda deyil. Belə deyək, risk qrupunda olan kontingent peyvəndləndikdən sonra, vaksinasiya başa çatdıqdan sonra mərhələli bir şəkildə daha az risk qruplarının da vaksinasiyası həyata keçirilir. Bir de doktor, peyvəndin iki mərhələli olması, yəni iki doza vurulması, evet. İstəyərdim qısa olaraq onu da izah edəsiniz. Çünki bəzi insanlar üçün bu biraz anlaşılmaz olaraq qalır ki, yəni niyə bir dəfə yox, iki dəfə, yəni bunun bəli, siri nədir ki? Bəli, bəzi peyvəndlər, booster dediyimiz hatırlatma, gücləndirici doza ehtiyacı vardır. Belə deyək ki, bunu elə başa salım ki, tıb dışı insanlar da anlaya bilsinler. Bir allergik madde ilə ilk dəfə təmasda biz allergiya vermirik. İkinci dəfə təmas eləyəndə ciddi bir şəkildə allergiya veririk. Bu vücudda bir hafızanın oluşması ilə əlaqədardır. O yüzden de peyvəndin ilk dozlarından sonra demək olar ki, yüksək səviyyədə antitel əmələ gəlmir. Bu herkəsə belə vurulur da. Bəli, uşaq, bəli, büyük, yaşlı, bəli, həkim, bəli, fərq etməz. Bəli, bəli. Aha. O dozalar. İlk dozadan sonra mən buradan bir məsələni də aydınlaşdırmaq istəyirəm. Bəzən müraciətlər olur. Mən peyvəndimi vurdurmuşam 3 gün bundan qabaq, doktor 10 gün bundan qabaq, hələ baxdırdım antitel. Çox tezdir. Məhz ona görə ikinci doz məsləhət görülür 3 həftə sonra. İkinci dozdan sonra ümumilikdə götürsək, yetəri qədər antitel cavabı peyvəndləmədən bir ay sonra əldə olunur. O yüzden insanlar bir peyvənd dozunu vurduruqdan 10 gün sonra gedib nə boşuna test etdirməsinlər, antitel səviyyəsinə batdırmasınlar, mənası yoxdur. Çünki vücudun bu antitelləri istehsalı için de belli bir zamana ihtiyacı var. Peyvənddən nə qədər antitel gözləyirik ki? Bu insanın cavabı, bəli, cavaba görə dəyişir. Bu necə ki, xəstəliyi keçirənlərdə fərqli-fərqli antitel cavabları olur. Peyvəndlənən insanlarda da fərqli antitel cavabları var. Doktor, normalda insanlarda COVID-19 xəstəliyinə tutulub sağaldıqdan sonra, müəyyən bir müddət sonra, dediyiniz kimi bir ay sonra, 15 gün sonra antitel yaranır. Bəli. Bu antitel getdikcə aşağı düşür və o insan ikinci dəfə yoluxa bilər. Peyvənddən sonra da o antitel aşağı düşə bilərmi müəyyən bir zaman sonra? Peyvəndlərin də bugün qoruyuculuğu təxminən 6-9 ay ərzində nəzərdə tutulub ki, qoruyuculuq davam edəcəkdir. Bunu qrip kimi düşünün. Qrip virusu kimi olur da, onda qrip vaksini kimi qalıcı.
Kalıcı bir immunitet maalesef ki yoktur. Ama dediğim nokta çok önemli bir noktadır. Bir defa cevap oluşturmuş bir beden, vücut bunu yaddaşında saklayır ve antiteller düşmüş olsa dahil ikinci defa bu virüsle temasta onu nötrallaştırabilecek hafıza hücrelerini işe sağlar. Bu çok önemlidir. Aydındır. Təşəkkür edirəm doktor ətraflı cavablarınız üçün. Qeyd edim ki, studiyada qonağım həkim infeksionist Fərrux doktor Sədirov idi. Biz dünya bugün bilirsiniz ki, yeni növ mutasiya uğramış yeni növ virusdan danışır. Biz bununla bağlı suallara cavab tapdıq. Eyni zamanda şagirdlərimizlə bağlı, yəni uşaqlarımızın peyvəndlənməsi nə dərəcədə lazımdır, nə qədər vacibdir və 65 yaş üzəri insanlardan danışdıq. Sağ olun, gözünüz realda olsun.